Azərbaycanda inhisarçılıq yoxdur. Reportun məlumatına görə, bunu Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev ölkənin aparıcı kütləvi informasiya vasitələrinin baş redaktorları ilə görüşü zamanı bildirib. Ölkədə inhisarçılığın olduğunu deyənlər bir dənə fakt göstərsinlər. Sabah kimsə ölkəyə 100 ton banan gətirərsə, görə bilməz ki, kimsə ona irad bildirir. Bu mümkün olan şey deyil. Belə fakt varsa birini göstərsin. Azərbaycanda lisenziya tələb olunan mallar, aksid markalanmalı mallar da daxil olmaqla və qanunvericiliyə uyğun olan istənilən məhsulu icazə lisenziyası ilə ölkəyə alıb gətirmək mümkündür. Banan və digər kənd təsərrüfatı məhsullarının ölkəyə gətirilməsi ümumiyyətlə sərbəstdir.